Vitse-prezident Mehriban Əliyeva dostu Mariannanın ölümü ilə bağlı başsağlığı verib. Səmimi dostum, əziz və dəyərli insan olan Mariannanın vəfatı məni dərindən sarsıtdı. Yaxın insanı itirmək heç nə ilə müqayisə oluna bilməz. Görkəmli ictimai xadim, vəfalı ömür gün yoldaşı, etibarlı dost. Marianna onu tanıyanlar üçün xeyirxahlıq, mərhəmət rəmzi idi. O əvəzsiz şəxsiyyət olaraq yaddaşlarda qalacaqdır. Mariana Vardino Yannis həm də Azərbaycanın səmimi dostu idi. Təsadüfi deyil ki, o, Azərbaycan və Yunanistan xalqları arasındakı dostluq əlaqələrinin inkişafındakı xidmətlərinə görə Prezident İlham Əliyev tərəfindən dostluq ordeni ilə təltif edilmişdi. Bu ağır günlərdə dərdinizi bölüşür, sizə səbir diləyirəm. Səmimiyyətlə, Sim Mehriban Əliyeva. Məlumat üçün qeyd edək ki, Mariana UNESCO-nun xoşməramlı səfiri xeyriyyəçi idi. O 86 yaşında vəfat edib.